Çəkil. Bax, bax, bu da ki. Bu da ki, ödədikləriniz çəkilər. Hə, de çəkil. Bax, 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 bu çək. Verdi 2. 72 manat. Ödənib. 10 manat. Sonra 20 manat ödəmişim. Yenə bizə. Hə. Qaydıq 17 avqustda bir də gəlib ki, bildiriş 70 manat təşkilatçıqa yenə ödəməz. Elə ödəyə ödəyə gətir. Ala, ödətiklərimizin hamısını. Hədə olmaz. Ay, niyə sağ olmasın? O qalaqdır. Əsas, çaxta da əlin qırdı. Bu üstadır, bu bizi yol. Hər gəldikcə də mənə deyir, müdürə hörmət elə, bəlkə müdür siləcək, bəlkə müdür siləcək. Nə dər hörmət eləm? Aparım, şuar keçirmin, də elə müdürə verim, deyir. Şıxımız da keçir, yanma. Bir aydı da şıx keçir, heç şıx üzünə edəcək. Ki körpə ağlayır. Bu, bunun verdiyi avqustun 12-sində verdi 2. Bildiriş. Yetmiş kim? Aparıb da onu 20 manat ödəmişək ki. 20 manat da bir şey aparıb tətlərinin baş postuna ödəmişəm. Aradan 2 gün keçəndən sonra yenə qalb gəlir. Gətirib 70 manat ödəmək. Bildiriş gəlir ki, elə 70 manat təşkilatçı qət yerində sayır. Mən 20 manatım var idi. Ya post istəmir. Ya xulqan. Yor istəmir. Ya elə hərəsinin əlində bir zat yalanan kim ağlını kəsir onu da. İndi yenəkən bir... Hükümətə də şikayət eləyəcəksən, tək deyil hükümət yoxdur, ağası hükümətə şikayət eləyəcəksin. Ödəniş tərtlərin baş postuna ödəniş eləyəcək. Hükümət də yoxdur, gəndəki də hükümət yoxdur, ağası hükümətə şikayət eləyəcəksin. Şığında keçirdin, yerə yanmış kəsin. Hükümətə mən də sübut eləyəcəm, görürüm anı, nə dər yoxdur. Prezidentə müraciət elə. Prezidentə yox idi, deyir prezident baxmayacaq şikayətə, bari mehribana şikayət elə. Sözüm anı oldu.